Akta yine İqbal-ül Əmal 484-cü səhifədə rəvayətin sənədində 2 məchulumuz var. Ona görə bu rəvayətdə nədir? Zəifdir. 484-cü səhifə. Yenə İbn Tavus buyurur ki, Əbul Mufaddal Şeybanidən nəql edirəm, zəifdir. Sonra Muhammed Ali İbn Muhammed İbn Bundar. Bendar yox, buna. Bundar. Bu ravi siqa və etibarlı ravilərdəndir. Ali İbn Muhammed İbn Bundar el-Qummi. Çox etibarlı ravilərdəndir. Qala həddəsəni Yahya İbn İmran el-Əş'ari. Problem bu, Əş'əridədir. Bu ravi də nədir? Məchuldur. Deməli, Əbul Mufaddal Şeybani zəifdir, Əş'əri isə nədir? Məchul. Bu iki raviyə görə yenə də 23-cü günün hədisi nədir? Leylətü Cühəni deyilir. Leylətü Cühəni nədir? Bunu da bir elm kimi bilin. Peyğəmbər səhabəsidir, adı Abdullah ibn Ənisil Ənsari. Abdullah ibn Ənisil Ənsari Peyğəmbər səhabəsidir. Cühəni kimi məşhurdur. Əl-Cühəni. Bu səhabə Peyğəmbərimizdən Qədir gecəsini elə bir israr eləyir. Peyğəmbər deyir 23-cü gecə. O soruşduğuna görə 23-cü gecənin adına deyirlər nə? Cühəni gecəsi. Leylətül Cühəni. Yəni, o səhabənin adı ilə məşhurlaşıb üçün o soruşub. Bu hədisin də sənədi nədir? Zəifdir. Şeybaniyə görə, bir də Əş'əriyə görə. Deməli,